Osmanlıda padişah hariç her şey olan Kürdəmirli. Bir Kürdəmirli düşünün ki, Osmanlı imperiyasında her vəzifədə yer alıb. 1873 və 74-cü illərdə Sultan Abdülaziz'in hakimiyyəti dövründə yer aldığı baş nazirlik vəzifəsi də buna daxil. Osmanlıda bilinən adıyla Sadrazam. Təbii ki, almaqla qalmayıb, necə bir gücə çatıbsa, bir də Osmanlı padişahına qarşı çevriliş etmə cəhdində də olub. Videonun ilərləyən saniyələrində bu möcüzəvi şəxsiyyətin həyat hekayəsi sizi sükuta qərq edəcək. Yaxşı necə? Kimdir axı bu məharətli, eyni zamanda hiyləgər, möcüzə Kürdəmirli? Adı Şirvanzadə Mehmet Rüşdi Paşa. Atası məşhur Naqşibəndi liderlərindən biri İsmail Siracəddin Şirvanidir. Kürdəmirli anadan olub. Bilindiyi kimi Naqşibəndilik Orta Asiyadan tutun bütün müsəlman Türk torpaqlarında yayılan bir sünni təriqətdir. Zamanla Osmanlı torpaqlarında daha da çoxalıb, yayılıblar. Rüşdi Paşa həm atasının bu nüfuzlu şəxsiyyətindən dolayı həm də özünün bacarıqları sayəsində Osmanlı dövlətində gözə batan birisi olub. Gələcəkdə Osmanlının baş naziri olacaq Keçəcizadə Fuad Paşanın rəğbətini qazandığı üçün onun əli ilə ilk öncə Suriyada bir bölgəyə qazı təyin etmək istəyib. Amma Şeyxülislam icazə verməyib. Qitələr arası ballistik raket kimi vəzifələr arası sərt keçişlər edib, siyasi partlayışlara imza atan Rüşdi Paşamızın aldığı vəzifələrə nəzər salar. 1851-ci ildə Ali Məhkəmə Şurası arasında üzv. 1864-cü ildə Suriya vilayətinin rəhbəri, 1865-ci ildə İstanbulda dini işlər naziri, elə eyni ildə burada maliyyə naziri vəzifəsinə gətirilir. 1868-ci ildə yeni vəzifəsi xəzinə naziri, xəzinə vəzifəsində ikən yeni qurulan Daxili İşlər Nazirliyi də Kürdəmirli Paşamıza həvalə edilir. Həmin dövrdə Kürdəmirli Rüşdi Paşanın birbaşa sarayla təmasa keçməsi və bəzi işləri Sədrəzəmlə məsləhətləşməməsinə görə Sədrəzəm, yəni baş nazir Məhəmməd Əmin Əli Paşa ilə münasibətlərinin pozulmasına gətirib çıxardı. Lakin vəzir sonradan onun saray və hökumətdəki əsas müdafiəçisi olacaqdı. 1871-ci ildə Daxili İşlər Nazirliyindən uzaqlaşdırılıb yenidən Maliyyə Nazirliyinə gətirildi. Bu vəzifədə ikən keyfinə görə qərarlar qəbul etməsi xoş qarşılanmır və padişaha şikayət edilir. Sürgünə göndərilməsi tələb olunur. Ancaq baş nazir sarayın hökumət işlərinə qarışmasını istəmədiyi üçün sürgün edilməsinə qarşı çıxdı. Sürgün yerinə Maliyyə Nazirliyi vəzifəsindən alınıb İqtisadi İşlər Naziri təyin edildi. 12 gün sonra isə Ədliyyə Naziri Ədhəm Paşa ilə yer dəyişdirdi. İndi gəldik zurnanın zırt dediyi yerə. Vəzifə qurdu Kürdəmirli Rüşdi Paşanı himayə edən baş nazir Mehmet Əmin Ali Paşa ölür. Onun yerinə gələn Nədim Mahmud Paşa bizim paşanı özünə rəqib gördüyü üçün dərhal onu Amasiyaya sürgünə göndərir. Bizim paşanın cəddi necə ağır olubsa ki olmalıdır da, dədəsi o boyda şeyx olub. Onu sürgünə göndərən Nədim Paşa hələ yerini isitmədən Kürdəmirli Rüşdi Paşanın lənəti nazirin üzərinə çökür. Elə 1872-ci ildə vəzifəsindən alınıb yerinə Mithat Paşa gətirilir. Mithat Paşa bizim paşanı bağışlayır və onu İstanbula gətirib meşə və mədən naziri təyin edir. Biz bitdik amma vəzifə təyinatı bitmədi. Davam edirəm. Çox qısa zaman sonra 1873-cü ildə yenidən dini işlər naziri paşamıza verilir. Amma bu vəzifədə də çox qalmır. Həmin il üçüncü dəfə Maliyyə Naziri təyin edilir. Vəzifə mi paşamıza düşkün, paşamız mı vəzifəyə düşkün, onu bilmirəm. Amma biriləri telefonu əlinə alıb Guinness-in rekordlar kitabına zəng vursun. Baş nazir, yəni Sadrazam Saqqızlı Məhməd Əsəd Paşa 1873-cü il aprelin 15-də vəzifəsindən uzaqlaşdırılır və yerinə Rüşdi Paşamız gətirilir. Vəzirliyi dönəmində ən çox Misirin idarəçiliyi ilə maraqlanır. O zamanlar Misir muxtar vilayət olaraq idarə olunan bir yerdir. 1873-cü ildə Misirin rəhbəri olan İsmail Paşa Osmanlı hökumətindən daha geniş muxtariyyət imtiyazları almaq üçün İstanbula gəlir. Bu muxtariyyət də yalnız Osmanlı Sultanının fərmanı ilə mümkün idi. İddiaya görə İsmail Paşa bu fərmanı ala bilmək üçün saray və dövlət adamlarına rüşvət və hədiyyələr verir. Hüseyn Avni Paşa, Şirvanzadə Mehmet Rüşdi Paşa və digərləri aldıkları bəxşişlər qarşılığında ona istədikləri imtiyazlardan artığını verdilər.
1873-cü ildə verilən həmin fərmanla Misirin Osmanlı dövləti qarşısındakı muxtariyyəti və müstəqilliyi bir qədər də artdı. Şirvanzadə Mehmet Rüşdi Paşanın Qacarlar dövləti ilə də imzalanmış anlaşmanın bir sıra maddələrini Qacarların lehinə dəyişdirdiyi də iddia olunur. Şirvanzadə Mehmet Rüşdi Paşanın sədrəzəmliyə gəlməmişdən əvvəl Mithat Paşa, Mehmet Sadık Paşa və Hüseyin Avni Paşa kimi nüfuzlu dövlət adamları ilə gizli danışıqlar apararaq Sultan Əbdüləzizi devirmək üçün anlaşıldığı bildirilir. Bundan sonra Hüseyin Avni Paşanın Şirvanzadənin bu planı haqda gizli olaraq sarayı xəbərdar etdiyi, bu səbəbdən onun vəzifəsindən uzaqlaşdırıldığı iddia olunur. Beləliklə, Paşamız 1874-cü il fevralın 15-də sədrəzəmlikdən uzaqlaşdırılır. Yerinə isə Hüseyin Avni Paşa gətirilir. O, həmin il mayın 27-sində hələ də qubernator təyin edilir. Amma Paşamız buradan xoşlanmayaraq başqa vilayətə qubernator göndərilməsini istəyir. Həmin il icazə qubernator olaraq göndərilir. Kürdəmirli Paşamız yeni vəzifəsinin icrasına başlamaq üçün yola düşür. Lakin Tayif şəhərinə çatanda qara qızdırmadan vəfat edir. Həmin şəhərdə dəfn edilir. Bəzi tarixçilər onun hədiyyə və rüşvət aldığını bildirsələr də, dönəmin saray qeydlərində onun haqda belə yazılır. Orta boylu, dolu bədənli, gülər üzlü bir şəxs idi. Alim, fazil, həlim xasiyyətli, ağıllı, mərd, istiqanlı və mülayim. Kürdəmirli Rüşdi Paşamızı təhlil etmək nə siyasətin, nə də tarixin sahəsidir. Mənə elə gəlir ki, onu sosial psixologiya və fəlsəfə ələ almalıdır. Görək, bu nə məsələdir? Mən əminəm ki, Rüşdi Paşa qədim Yunanda olmuş olsaydı, ona vəzifə tanrısı olaraq sitayiş edərlərdi. Azərbaycanda bir qisim vəzifə aşiqi yüksək sürətli vəzifə dırmanışçıları Rüşdi Paşanı örnək alırlar olsun ki. Rüşdi Paşamızın bu möcüzəvi vəzifə hekayəsi mənə aforizmə yazmağa ilham verir. Elə vəzifələdirsən ki, heç Rüşdi Paşa da sənə çata bilməz.